Company, İtalyan Meslo, Sultan İstirahat Merkezi, VIP Dental, Kükle Sazı Sazı ve Hoşulgat'ı teklif eder. Güzel bir mahnı. Eşk olsun sizlere değerli musiklerimiz. Rasim. Rasim maşallah şu Simsat olanın üstünde Rasim ne bileyim böyle maşallah. Bu hiç olmasa Hoşovgat, hiç olmasa Hoşovgat yazardın da. Hoşovgat'ı oraya yazmışsınız bile. Tamaşaçılarımızı salamlayırıq. Her vaxtınız xeyir olsun aziz tamaşaçılar. Mən bilirəm ki həftə içi 5 gün kanalların lideri olan Lider TV'də Hoşovqat canlı yayımlanır. Çünkü başka bir 7'den 77'ye herkes bizim verişi sesidir. Bilsən niyə? Çünkü başka kanalda başka veriliş yoktur. Bir həkim verilişidir, yemek verilişidir. Bu da kime lazımdır? Ona göre ona bakmırlar. Herkes bizi bakır. Bizi seven herkese teşekkürümüzü bildirir. Tabii ki biz her zaman çalışırız. 4 aydır ben Hoşovqat verilişi efire gelir. Her zaman bizim verilişimiz... Her zaman bizim verilişimizdə çok hürmetli Muğam müsahibəsinin qalibləri, iştirakçıları, əməkdar artistlerimiz, xalq artistlerimiz ve aşıqlarımız. Çok... Bəzi hallar, az hallarda mən sağıraram estrada oxuyan belə də o qədər. Çünki istəyirəm ki, Hoşovqatda hər zaman muğamımız olsun, aşığımız olsun, milli folklorumuz olsun. Da həmişə mən folklorumuza üstünlük verirəm ona görə. Verişimizin adı da Rasim müəllim, Hoşovqatda. Hoşovqatda da nə olmalıdır? Hoşovqat olmalıdır, gözəl sənətkarlarımız olmalıdır, dəyərli insanlar olmalıdır. Biz tamaşaçılarımız salamla görürüz. Ben de salamlayıram herkesi, televizyon arasında eləşənləri, operatorlarımızı, muzikantlarımızı. Musikçilərimizi salamlayıram herkesi. Bəs mən deyirəm, asla gəl. Bugün fikirləşirdim ki, makyaj eləmiyim də Namik bəy. Çünkü muğama qulaq asanda hər dəfə ağlayıram. Ağlayırsan? Yox, bugün ağlamaq mahnıları olmayacak. Bugün yaxşı, gözəl düetler olacak. Çünkü bu gözəl sənətkarlarımız yeni mahnıları lent alıblar ve ilk dəfə ekskürsiv olarak Hoşovqatda bu mahnıları eşidəcəklər. Elə vaxt itirmədən mən istərdim. Çox gözəl sənətkarlarımız, əməkdar artistimiz Elnur Zeynalov. Yo, buyur, buyur, siz de tamaşaçılarımız salamlar, güzel kardeş, güzel sənətkar dostumuz. Mən de sizleri, bizi izleyen televiziya tamaşaçılarımızın her birilerini salamlayıram. Her vaxtları xeyirli olsun, günleri uğurlu olsun inşallah. Və sizə də təşəkkürüm bildirirəm bu gözəl baxımlı verilişinizə bizi dəvət etdiniz. Siz, mən bir neçə dəfə demişəm, sadəcə olaraq sizin vaxtınız olmuyor. Yoldaşlarımız, dostlarımıza salamlayırıq, hər biri var olsun. Ona görə siz bugün gəldiniz, var olun, siz hər biriniz gözəl sənətkarımızsınız və mən deyərdim ki, qızıl hərflərlə tarixə düşmüş sənətkarlarımızsınız bu yaşda. Çünki hər zaman gözəl mahnılar oxuyursunuz, heç bir zaman bayağı mahnılar oxumursunuz. Ona görə təbii ki, biz sizə hər şey sevə-sevə çağırırıq. Var ol, buyur, əyləşəsiz qardaşım. Və burada. Burada buyur eyləş. İstədiyin yerdə eyləşə bilərsən. Lap bizim apazların yerində də eyləşə bilərsən. Çünki sən ona layık bir qardaşmısan. Və muğam müsahibəsinin diplomantı, qalibi, çox gözəl sənətkar. Hər kəs cavan olmağına baxmayaraq o xanımın ədəb ərkanı, geyim, keçim, belə də hər zaman bir xanım xatınlıq var. Və hər kəs də onun ifalarını çox sevir. Səbinə xanım, ərəbli. Buyurun. Hoş gelmişsiniz Səbinə xanım. Çok sağ olun. Mənə salamlayıram musiqiçiləri, sizi, tamaşaçıları. Təşəkkür edirəm. Buyurun, eləşin. Və hər kəs bilir ki, biz bir Lider TV olaraqdan
In production olaraqdan hər zaman biz gənclərə dəstək oluruq. Çünki bizim əqidəmiz, amalımız bundan ibarətdir. Çünki bir 7 fəsil aşıq yarışması etmişəm. Bir ən azından bir belə orta hesabına götürəndə bir 200-dən çox gənc aşıqları tanıtmışam və Sənin Ulduzun yarışmamızda 5 fəsil etmişəm. Orada da bir hər yarışmada bir 30 nəfər, 25 nəfər, 27 nəfər gənclər olur. Belə bir obşu götürəndə bir 700-800-ə yaxın gəncləri biz tanıtmışıq. Amma xoş ovqat verişimizdə də çalışdığım qədər baxıram, görürəm ki, birdən deyirlər ki, mən defrə sağır, onu qulaq astıram və produksiyona dəvət edirəm. Baxıram, görürəm, yaxşı oxumağı varsa, sağıram efrə. Yox, yaxşı oxumursa, sağırmıram. Bu xanım da bizim yerimizdir. Mənim kəndçimdir. Demək olar ki, bunların kəndindən keçib gedirik, Elnur müəllim bizim kəndimizə. Bizim Gədəbəyin Gərgər kəndi var. Amma düzdür, Gərgər kəndini hiç bilməmiş, görüb, görmüyüb, düz şəhərdə doğulub, hətta Moskva şəhərində, belə deyək. Şəhələ xanım Elmanlı. Gəl görməsin. Salam, xoş gəlmişsən. Salam, buyuram hər kəs izləyiciləri, musiqiçilərimizi, operatorları, qonaqlarımızı. Və xüsusilə sizə təşəkkürlərimi bildirmək istəyirəm, Namiq müəllim ki, siz biz gənclər üçün bu qədər gözəl şərait yaradırsınız ki, biz özümüzü tanıda bilirik. Təşəkkür, ən böyük təşəkkür bizim kanalımızın rəhbərinədir ki, çünki bizim üçün burada 1000 bir şərait yaradır. Biz də təbii ki, həftə içi 5 gün biz xoş ovqat saat 13:00-da tamaşaçılarımızı çağırılmamış evlərinin qonağıyıq, bax belə deyək. Həyəcan var? Var. Niyə? Yəni ilk efirimdə. Niyə həyəcan? Mənim yanımda, məsəl üçün mənim yanımda aparıcılar olub, ilk dəfə təzə-təzə, hələ Seyran xanımdan da qabaqçı. Mən onlara sərbəstlik verirəm. Deyirəm, danışamırsan danışma, elə burada dur, şəkil çəkdir, get. Nə lazımdır, mən köməkdarlıq edəcəm sənə. Burada nə var ki? Sağ olun, var olun. Buyur əzizim, sən də gözəl, özü də sən bugün xoşbəxtlikdən gözəl sənətkarlarımızla dəvət etmişəm. Yəni, bunların hər biri gözəl sənətkarlarımızdır və dövlətimiz tərəfindən həm fəxri adlan, həm də Muğam müsahibəsi elə belə deyildi. Onu bizim Allah vitsi prezidentimiz Mehriban xanıma can sağlığı versin. Hər efirdə mən dönə-dönə deyirəm ki, çünki hər zaman bizim, Yaqub Məmmədov Allah rəhmət eləsin, o boyda böyük sənətkar, mən qozalan vaxtlarında bizim Ağgül restoranı var. O vaxtı gedirdim orada işləyirdim, mən çalışırdım ki, bu Yaqub əmidir. Amma indi şükürlər olsun, Mehriban xanım hər zaman bütün muğam oxuyanların hər misinin günü güzaranı çox gözəldir, qastrol səfərlərdə olurlar, dövlət tərəfindən bunlara ad verilir. Ona görə sağ olsun Mehriban xanım və cənab prezidentimiz. Buyur əzizim, sən də eyləş. Bizim dünən bir qonağımız var idi, gəldi burada Elnur qardaşımız oxudu, sonra deyir ki, Namiq müəllim, mən İranın Parsabat, oradan gəlmişəm, bizdə deyir bir məşhur mahnı var, onu oxumamış geçsəm mən evə qoymayacaqlar, arvad uşaq, deyirdim, yaxşı, onu da sən hələ gözdə, qoq qonaqlarımız oxusun, verişin sonuna yaxın, həmin o mahnı oxuyub gedərsən. Yaxşı, gəl əyləş qardaş, gəl. Meyti sönməz. Əsrin, kostümün nə qəşəkdir? Bax, belə ki, çox qəşəkdir. Dünən qara giyinib gəlmişsən başdan əyəxə, biz də qara sevmirik. Bax, bugün amma əsr ulduz kimi. Bir də görəm, nə var, nə yox, necədir? Çox sağ olun, mən də buradan Parsabaş şəhərini salamlayıram. Hər bir kəs sənin verişinə baxanı salamlayıram. Mən verişimə baxanı salamlayırsan, gəlməkdəş, gəlməkdəş. O, İran xəddi tutmur, burada. Tutmursa, qoqlaşdır. Muğanımızın qızıl torpağını buradan ötürəm. Parsabaş şəhərin, eşq olsun bizim Azərbaycanımda, çox sağ olun. Və hər bir kəs bizim gözəl sənətkarlarımız, çox sağ olsun. Elnur müəllim, Səbinə xanım, çox sağ olsun. Və hər bir kəs sənə baxanları salamlayır, çox sağ olun. Nə deyirlər orada? Səni deyirlər, deyirlər. Yoxsa səni deyirlər. Yaxşı, ağırda mahnı yox əsən. Buyur əyləş, çox hörmətli redaktorumuz Zabir Əyləş. Nə qədər vaxtımız var? Sənətkarımız bir ifə ala bilər, yoxsa vaxt çatmacaq? Vaxtımız var elə gözəl sənətkarlarımızdan gözəl bir düet. İlk dəfə ekskursiv olaraq, xoş ovqatda gəlsin gözəl mahnılarımız. Düet şəkildə. Siz də 69-65-ə zəhv vurub, bizim fikirlərinizi bildirə bilərsiniz və İnstagram səhifəmiz, əlaqə nümrəmiz var orada. Buyurun, yaza bilərsiniz. Gəlsin gözəl mahnımız yeni bir düet. Azizim, ərdə sarı, dedim ona dedim.
yandı canım ona değme. Sürünen merde sarı yandı canım yara değme. Değme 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 dedim ona değme değme. Gelir yandı canım yara değme. Söz verip söze gelir yandı canım yara değme. Güzeliği sal o da dedim ona değme değme. Güzeliği sal o da dedim ona değme değme. Amandır göze gelir yandı canım yara değme. Amandır göze gelir yandı canım yara değme. Təşəkkür, çox gözəl ifadə, əməkdar mədəniyyətçi, bizim hər birimizin çox sevdiyimiz gözəl sənətkarımız Aşıq Sülfiyə xanımın bu mahnı ilk dəfə Aşıq Sülfiyə xanım oxuyub, onun repertuarını da çox sevmişik, sesmişik. Amma siz də bu mahnıyə çox gözəl can vermişsiniz, nəfəs vermişsiniz, çox gözəldir. Mən təşəkkürümü bildirirəm, elə gördün, bu gözəl mahnılardır. Niyə rəqs eləmişsən? Namik bəyin qulağına dirəm ki, yolda dirəm gələ-gələ fikirləşirdim ki, görəsən xayiş eləsəm o mahnı ifa edərsiniz. Qismət ilk mahnınız oldu, çox sağ ol. Qismət, sənin qismətin var. Tamaşaçılarımızdan da xayiş edirəm ki, efir boyu mənim əlaqə nümrələrim gedir. Sizdən çox xayiş edirəm, zəhv vurub mahnı zakaz etmək, bu toy deyil. Xayiş edirəm, sifariş etmək, xayiş edirəm. Bax görsən, yeni zəhv vurulur. Yaxşı, reklamlardan sonra mən danışacağım bunlarla. Reklamlardan sonra buradayıq. Gəlsin reklam. Əsr İtalyan məişət avalanlığına sahib olmaq istəyirsinizsə, Company mağazasına sunduq. Rəngarəng və retro stilli soyuducular. Super dizayna malik qaz fitələri. Əsr İtalyan sobaları. Sürətli yumaya malik paltarlar, maşınlar. Paslanmayan polad, kranlar. Əsr İtalyan moykaları. Bütün bunlar yalnız Company-də. Sultan, rahatlıq və istirahətin əvəzsiz ünvanı. Geniş, yaraşıqlı və konfortlu Sultan istirahət kompleksi sizi sultanlara layiq istirahətin keyfini çıxarmağa dəvət edir. Çəllək, quru buxar və türk istilik və qar otaqlarında bədəninizə təpər, ruhunuza dinclik gətirəcəksiniz. Geniş hovuzdan istifadə edib, ayaqlarınızı isti tası saxlayıb, pür rəngi çayın keyfini yaşayacaqsınız. Xoşanların məhsud dəqiqələri, ruhunuzun dinclik tapacağı Sultana buyurun. Fitness salonunda stres atın, VIP otaqda keyfini yaşayacaqsınız.
keyfinizin sultanı olun. Ünvan Çobanzade Köşesi 15A. Telefonlar 012 520 1577 051 330 9001. Sultan, dincel ve rahatlan. VIP Dental, sağlam dişlere sahip olmak isteyenlerin seçimi. Sağlam dişler, sağlam hayat demektir. Həkim stomatolog, implantolog Samir Alışov pasiyentleri kabul etmektedir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan, Bakı şəhəri, Nəsimi rayonu, Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055 552 2223 012 440 3571. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057 133 33 43 055 210 40 05. Ünvan Mirəli Qaşqay küçəsi 44. Dostluq kinoteatrının arxası. Təşəkkür Rasim, çox gözəl. Gündəliyinizi gətirmisiniz? Deyirsən, gətirib. Bugün 5 yazacağım size, buyur. Qonaqlarımızı... Gözəl musiqi. Kimin az günüdür? De görün. Bugün... Bugün az günlərlə doluyuq. Gədəbəyin Zəhmət kəndindən mənim balaca bir 3 yaşında dostum var. 3 yaşında dostum var, maşallah. Allah sağ ol. Ən kiçik dostumdur, həm də mən həmin o dostumun babasıyam. Bunu basıb bura çox. Yusuf kişinin bugün ad günüdür. Mənim nəvəmin ad günüdür. Nə gözəl, təbrik edirik. Atalı, analı, nənəli, babalı böyüsün. Amin, inşallah. Və bugün... Babanın toyu çox olsun, avala. Sənə bir nəsə hədiyələr alıb apara bilsin. Belə deyək də. İnşallah, inşallah. Təbrik edirəm. Və qonaqları da salamlayıram, tamaşaçıları da salamlayıram. Bugün musiqiçiləri təqdim eləmək istəyirəm. Tarda bugün. Xəyal qardaşımız. Tarda yadına çıxmışdı. Nəvəmin ad günüdür deyə bugün. Həyəcanlısan. Bütün fikrim oradadır. Bütün yola veririz. Və Ədalət bugün davulda bizi müşayiət eləyir. Avtomobil sintezatorda həmşəki kimi, Habil Nağarada. Elçin isə bugün... Səsriş sorumuzdur. Elçin deyilən çox ürəkli, cəsur, bir layiqli bir dost. Çünki bu yaxınada mən onun bir sınaqdan çıxan bir dost. Dost yolunda boran qar olacaqdır. Bax, bu adam dost yolunda borana, qara düşən biri oğlandı. Elçin, sağ ol. Dözə bilən bir oğlandı. Sənin gündəliyin o qədər ki yazdım ki, gündəliyin doldu. Daha 5 yaşındamsın. Nağaran deməmişsən, yox damlı. Demişəm. Yox, bu qardaşımızdır bəs. Habil, Habil həmişə kekir. Zabil deyir, Habilin adını çəkmədi. Habil. Habil, eşq olsun. Onu da deyim ki, Zabilə də doğrudan çoxlu-çoxlu salamlar var. Zabil redaktorumuz. Zabil bu verişin ürəyidir, vuran ürəyidir, dirəyidir. Sağ olsun. Belə, əziz tamaşaçılar, mənim çox hörmətli, dəyəri dostum, incə sənət xadimi, professor, çox dəyəri insan. Azər Elmənin rəhbəri, Azər Xalçalanın rəhbəri. Biləm ki, sizin hər biriniz orada çox gözəl çəkilişlər edmişsiniz Azər Elmədə. Çünki dövlət televiziyasının bütün çəkilişləri bir çoxu Azər Elmədə olur. Bax, bu gözəl xalçalar Azər Elmədəndir. Oranın rəhbəri çox hörmətli Fidadi müəllim Muradovu salamlayıram. Onların əməkdaşlarını salamlayıram. Siz də gözəl xalçalar əldə etmək istəyirsinizsə, bir çox çeşidlər var orada, ümumiyyətcə. Ora gedəndə adamın əsəbləri o qədər sakitləşir ki, xalçaların çeşidlərinə baxırsan, insanın Mən deyərdim, ruhu dincəlir. Çünki xalça da qədimidir, saz da qədimidir, müqamatımız da qədimidir. Ona görə mən istədim ki, hər bizim verişimizdə burada xalça olsun. Özdə hardan olsun? Azər ilmədən. Sonra
Kökrə sazı saz evi mənim rəhbərim altında. Dünən maşallah olsun. Gördün də tələbələrimiz nə qədər idi. Maşallah olsun. Dünən tələbələrimiz buradaydı. Əziz tamaşaçılar, sizin də 7 yaşdan 50 yaşacan aşıq sənətinin sirlərini öyrənmək istəyirsə, buyurun. Dostu Künətətin yanında Kökrə sazı saz adlı. Hətta öyrədirəm, efirlərə də çıxardıram. Belə bir şey yoxdur. Öyrədilər, o qədər müəllimlərin tələbələri var ki, efirlərə çıxarda bilmirlər. Hətta incə sənətin, konservatoriyadakı müəllimlərin tələbələri də mənim yanıma üst tuturlar ki, bilirlər ki, efirə çıxarda bilirəm də onlar. Onlardan gəlib məndən də öyrənirlər ki, efirə çıxsınlar. Onlar da bir taktikadır. Əslində, bəlkə də efirə görə gəlirlər, amma hep yoxdur. Və Sultan İstirahət Mərkəzi, çox gözəl. Sultan, mən demək olar ki, 5 gün burada işçilər mənə əsəbləşdirir, nə bilim, yorulurum, amma həftənin bir günü gedirəm Sultana, çox gözəl bir gün keçirirəm orada. Fitness, hovuz, orada gözəl. Rasim, elə sənə deyirəm, sən aparacaq oradan, sən də cibinlə ağzını bağlamışsan, heç getmirsən. Sonra mənim adımla gəlsən Sultana, sənə bir 50% indirim var orada. Gözəl yeməkləri var, olan rəhbər... Qadın üçün asılmayıb, amma onu asa bilərik əslində, orada bir yer var. Bəlkə açım verim, sən işlədəsən orada, oradan da xeyir, özümüz reklam eləyək, xeyir də gəlsin də bizə. Hə, nə deyirsən? Mikrofona danışıq, Zəmrəm, danışanda mikrofona danışıq. Sənə deyirsə, yaxşı, onu mənlikdir. Bompani bir brenddir, italyan brendidir. Əziz xanımlar, siz də evinizdə o Bompanidən gözəl hədiyələr əldə edə bilərsiniz. Gedə bilərsiniz orada və yeni bir, Yasamalda yeni bir mağazində asılıb. Əlaqənin, Həsən bəy Zərdabi nesədə? Həsən bəy Zərdabi küçəsində Bompani yeni bir mağazində asılıb. Bompani də bir italyan brendidir, çox gözəl bir brendidir. 69-65-ə kim ən çox səhv vursa, həftənin bir gündə oradan ən çox kimin adı çıxarsa, azəsinin nümrəsindən ona biz bir hədiyə verəcəyik. Belə. Stomatolog, mənim dəyəri dostum. Vip Dental, Samir, Samir qardaşımız, Qubatlı balası, mənim çox dəyəri dostum, əlaqə nümrələri refidə gedir. Seyran xanım deyir ki, bəlkə mən gedəm orada dişlərimi vinil çəkdirəm, ağartma. Mən maşınaz da vinil çəkirdilər, amma dişə bilmirəm, dişə də vinil çəkirlər. İndi moddadır, yaxşı. Gedərsən mənim adımdan, yaqın ki, orada sənə də bir indirim edərlər. Verişimizin sponsoru da, deyirsən, mənim dişlərimi vinil çək, ağaç. Təmannasız, o çox dəyəri qardaşımızdır. Bilirəm ki, sənin arzunu həyata keçirər. Namik bəy, o 65-69-a zəng eləmək, o günkü verilişdə dedin, nəsə maşın qazanmışsın. Avtomobil, maşın yox, avtomobil qazanmalısan, əzizim. 69-65-ə, o da görürəm ki, az zəhv vururlar. Valla, maşının təkərinin hələ SMS-i çıxmayıb, ona görə hələ ki gözləyək. Biraz da gözləyək. Yaqın ki, bayram qabağı inşallah verişimiz geçsə, kim çoxlu zəhv vurarsa, bir də gözəl avtomobil əldə edə bilərlər, əzizim. Və Ağçiçəyim, Həci. Həci ürəkdir, Həci bizim dostumuzdur, Həci çox gözəl bir insandır. İncəsənət aləmində hər kəsin dostudur Həci. Kimə ki gözəl, mən gedirəm maşallah olsun, hər gün, bugün biraz təmbəl oldum, gərək gözəl xanımlarımız vardı, onlar üçün Ağçiçəyimdən gül gətirərdim. İnşallah, təbii ki, bizim 25-26-sı bayram çəkilişimiz var, elə sizi də dəvət edəcəm, 30-31 efədə olacaq. Onda burada çox gözəl güllə, çəklə bəzəyəcək və o güllərdən sədə verəcəm. Bu qədər Zabir. İlk dəfə teleməkanda əziz tabaşaçılarımız, muğam müsahibəsini bizim dövlətimiz edir, var olsunlar. Amma aşıq yarışmasını bir 7 fəsil mən etdim. Sonra dedilər ki, aşıqlar biriyi gördüm, deyir ki, yox, sən bunu nə edirsən, 2 aydan bir aşıq yarışması edirsən, dedim, aşıq, gedə bilsən, gedsən, deyir. Bunlar edə bilmədilər. Dedilər ki, biz istəyirik ki, bunu SMS-siz edək. 2 il vaxt, dedim, 2 il vaxtınız var, edə bilirsiniz, edə bilmədilər, amma bugün bu yükü mən öz boynuma götürmüşəm, var olsun dövlətimiz, hər zaman muğam müsahibəsi SMS-siz dövlətimiz tərəfindən həyata keçilir, amma bunu mən, burada münsiflərimiz oturacaq, çox hörmətli sənətkarlarımız, onlar qiymət verəcəklər, də SMS olmayacaq, də SMS-ə görə bəzi yaxşı oxuyan aşıqlarımız var idi, çəkinirdilər, dara durdurlar ki, belə deyək biz, bunu da mən həyata keçirmişəm, ona görə yenə Lidiya TV-nin rəhbəri sağ olsun. O gəlsin, əlaqə nümrələri gəlsin efirdə. Bəs bugün İnstagram nümrəmizə yazırlar. Elşən dostumuz var, Göyçaylıdır. Baxır, Elşən, sən salamlayıram. Kameraman, zəhmət olmasa bizi göstərin. Elşən dostumuzu salamlayıram, hər zaman bizim verişimizə baxır. Və Gədəbəyin Gərgər kəndi. Gərgər kəndindən Aşıq Valih var. Onun oğlu Samitin ad günüdür. Onu təbrik edirəm, yüz yaşasın. Və 15 ildən sonra onların bir nəvəsi dünyaya gəlib. Adını da qoyublar Ümit Bala. Mən də onu təbrik edirəm, gözünüz aydın olsun və indi görək, indiki bu gələn mahanı bizim elə Ümit balamızın şərəfinə gələcək üzrə Gərgərli balası, Gədəbəli balası Şəhla Elmanlıdan. Nəsə sualım var daha Şəhla xanıma?
mahnısından sonra. Mahnısından sonra, yaxşı. Gel, gel azim. Gel, senden güzel bir mahnı. Gel, gel görək. Gelsin. Mahnı kimləndir? Gel buraya, gel meydan, utanma. Səfəroğluna məxsus sözləri isə Vüsal İbrahimova. Mənim çox dəyərli dostum Ruslan Səfəroğlu. Mənim 90% mahallarımın aranjmanının hamısı Ruslan Səfəroğlu idi. Ruslan çox dəyərli bir qardaşımızdır. Mahnın adı nədir? Dəli Şeytan. Ay Dəli Şeytan. Gəlsin. Gəlsin. Dəli Şeytan deyir ki, elə bu qız elə sənin abalar, sənin anan deyir ki, bu mənada deyir, sənin anan mənim üçün doğurmuş, o elə. Sənin anan elə bu səhnə üçün doğurur. Mən öyrəm, fikir verdiniz. Çox gözəl performans səhnədə. Elə bil ki, neçə ildir bu qız, mən müğənnilər var. Müğənnilər var, gəlir çıxır verişi, görürəm ki, deyir Namıq müəllim, mənə sual vermə, nə bilim, birdən əl əsir. Və orada sənin uzun yarışmasında bizim işte 30 ildir qar yağdı. Əl əsirdi. Amma sən, maşallah olsun, çox səhnədə çox gözəl, çox gözəl performans. Təbii ki, sən Qədəbəylisən, belə olmalıdır. Mənim kəndçim belə mənə də oxşamalıdır, qoçaqlıqdır, hə? Hə, bir sualım var nəsə. Bir danış görək də, sən də bir danış, danış. Bildiyim məlumata görə Şəhləxan 2 dənə universitet bitirib, hə? Bəli. Yox, bir sualı belə verək. Buyur. Şəhləxanım, niyə gəldin müğənniliyi seçdin? İmkan versəz, Namiq bəy, mən sualımı verərəm, necə vermək lazımdır? Buyur, buyur, buyur. Yəni, 2 dənə universitet bitirib, yəni, niyə
müğənnilik seçmişsiniz, o sualı vermək istəyirəm. Niyə o sənətlə, işinlə məşğul olmamısan da belədir? Universiteti belə deyək də, ailəm istəyib də, hər zaman deyiblər ki, bizim qızımız institut oxusun. Hansı universitet tərəf bitirmişsən? Birincisi Xəzər Universiteti idi, İngilis Dili Fakültəsi. İkincisi... My friend? I love you. Ha? Elə danışa bilirəm? Bəli. Görürsünüz, mən də bilirəm İngilis dili. İkincisi de Bakı Dövlət Üniversitesi'dir. Oh, ne üzere? Bakı Dövlət hansı fakültesi? Filologiya fakültesi. Savadlı bu seçildi. Tamam, maşallah, fikir verirsin. Ben mesela ince sənət oxusaydım, konservatoriyada oxusaydım, o sənətin üzereydi. Ama böyle maşallah olsun. Çok, çok güzel, səhnədə de. Ben aslında dünən deyirəm ki, biraz böyle bir gördüm ki, yok, bu elə bu, sən müğənnisən. Səni həftədə bir defa çağıracağım verişime. Teşekkürler, var olun. Telefon xəttində tamaşaçınız var. Kimdir? Alo. Salam, Ramil Məlif. Salam, salam. Ramil müəllim, mən sizin qonaqlarınızı salamlayıram. Buyurun. Nə yaxşı ki, sizin bu xoş şəfqət verişiniz var. Nə yaxşı, nə yaxşı. Nə yaxşı ki, siz gənclərə, cavanlara belə dəstək olursunuz. Çox sağ olun. Mən çox-çox istəyərdim ki, siz Şahla xanım Elmalını tez-tez dəvət edəsiniz bu verişə. Baş üstə, gözüm üstə. Yaqın Şahla xanım qovumları nasılsınız yaqın, ha? Yox, yəni ki, mənim o xanımın, yəni ki, onun həm xarici görünüşü, həm də ki, onun səsi mənim çox xoşuma gəldi. Təşəkkür xanım. Elə mən də ilk dəfə bu sosial şəbəkə İnstagramı çıxardanın Allah atasına rəhmət eləsin. Orada xanım, gördüm orada mən yazdım. Sonra dedim ki, xanım sən hardansan? Dedi ki, bəs sənin yerindən, Namıq müəllim, sizin yerinizdən belə. Sonra dedim ki, əlaqə nömrəni verdim ki, bir at dinləyim səni. Qulaq asın. Belə səslərə, belə avazlara çox böyük ehtiyacımız var. Bizim də ehtiyacımız var. Təşəkkür xanım, var olun. Əziz tamaşaçılar, siz də efirimizə qoşulub 69-65 zəng vurub. Bax, gözəl sənətkarlarımız barəsində, ilə parzımız barəsində, mən barədə nə xoş sözləriniz, nə rəhtlarınız var deyə bilərsiniz. Çünki biz, nə ola bilər də, indi. Təşəkkür xanım, var olun. Redaktorumuz Zabir sağ olsun ki, Zabir bəy sizə efirə qoşdu. Hə, bax belə, qulaq astım, əslində Ruslan Səfər WhatsApp vasitəsilə bir səs o qədər yaxşı, effekt yaxşı deyil. Amma Ruslan sözün əsl mənasında çox peşəkardır. Amma burada studiyada qulaq astım ki, çox gözəldir. Mahnı çox gözəldir, çox yaxşıdır. Mən sənə təbrik edirəm, uğurlarım bol olsun. İndi isə mənim çox gözəl qardaşlarım, qardaşım, elə qız qardaşımızdır, elə Səbinə xanımla sizin gözəl bir düetinizi eşitək. Yenə düet olacaq, sizə tək olacaq. Hər iki düet olsun. Sonra isə hərənizdən bir tək bir mahnı işləyəcəyik. Gəlsin. Mahnı gəlsin, çox hörmətli. Düştüm senden ayrı
Təşəkkür, gözəl sənəslərimiz var olun. Çox gözəl bir düet idi. Mən biləm ki, bu düetlər seviləcək. Düzdür, o vaxtı Güllü Muradova ilə Ehtiram oxumuşdu İravanda xalq almadı. O düet çox gözəl sevilmişdi xalqımız tərəfindən. Sonra kimlər oxuyub belə düet, belə gənc xanəndələrimizdən? Valla bilmirəm, mən... Nanəli verişində, dostumuz Nanə xanımın verişində orada oxuyurlar. O düet sayılmır. Belə kim-kim deyir, kişi-kişi ilə də oxuyur, kişi-kişi ilə düet oxumaz. Aslında o düzgün deyil, düzdür. Ama bugün... İndi olur da, nəsə elə bir şeylər, amma Səbinə xanımla bizim düetlərimiz haradasa 2011-ci ildən də, 2011-ci ildən bizim düetlərimiz var. Amma mən elə bildim ilk dəfədir. Ola bilsin, mənim tənbəliyim. Bizim artıq bir neçə duetlərimiz var. İnşallah gələn verişlərinizdə başqa duetlərimiz edir. İnşallah. Bayram şənliyində biraz ritmik olsa inşallah yeni 31 günü... Ritmikdə var, lirikada var. Çox, yəni duetlərimiz çoxdur. Biz çalışırıq həmişə yeni mahnılara, yeni ifalara üstünlük verək. Bilmirəm, tamaşaçılarımız necə qəbul edəcək, necə edilər. Çox gözəl. Sizin hər ikiniz incəsənət aləmində öz dəst xəttiniz var, öz sevənlərin, bir kütlə həm Səbinə xanımın, həm də sizin, məsələn, həm də çox ədəbli, tərbiyəli, dəyərli bir qardaşımızsan. Ona görə mən sizin xəttinizi çox istəyirəm. Var ol. İnanın ki, qarşılıqlı. Var ol, əzizim. Səni deyirlər, ay film mərdan, gəl görək bura. Gəl bir bura görək. Sən dünən mənə deyirin ki, bəs mən, nəsə sualım var deyəsən, ay Seyran xanım. Sualım, bu film Mərdan mənasını biz bilirik, amma bəzi insanlar var ki, bilmir. İstəyərdim, hər kəsə açıqlayasa mənasını. Film Mərdan deyirlər ki, məncədir bizim dildə, ya sizin dildə. Sizin dildə deyirlər, yəni film çəkən, film götürən. Elə bizim dildə deyirlər, film Mərdan. Film Mərdan? Film Mərdan. Bərdar, hə, film Bərdar, bizdə hamı deyir. Sizdə hamı oxuyanda Mərdan deyibdəm. Mən öz qardaşımla, Əlirdə qardaşımla, Urmiyyədə olur, ondan çox təşəkkür edirəm. Mən bunu da oxuyuram, bağışlasın, onun manısıdır, çox sağ olsun. Sən, və sən oxuyanda deyirlər, ay film Mərdan, bizdə elə, hə, yox, elə bilim, Mərd, elə biləm ki, ay Mərdandır da, yəni Mərdan adında adamı, biz elə, mən elə başa çümkəm şəxsən. Yaxşı, amma oyna, ha, bir rəqsən onu qəşək bir oxu ki, səni deyirlər, qo desinlər. İlk dəfə burada asıqlama oldu. Redaktorumuz düzgün deyir, bəli. Mərdan yox, Bərdar. Gəl. Film Bərdar. Gəlsin, film Bərdar. Bir bənd muğamını oxu onun, bir bənd muğamını oxu. Sonra keçir mahniyə. Mən buradan Urmiyyə şəhərini salamlayıram. Əlirvə qardaşımı çox sağ olsun. Onun manısıdır, vəli... Namiq müəllimə görə gərək həmin oxuyam. Oxu, gəlsin. Namiq qardaşım sağlığına və gözəl sənətkarınızı sağlığına, çox sağ olun. Hamızın sağlığımıza, gəl. Urmi dəryası nə yüzməlidim Urminin bazarı nə gəzməlidim Bakının qızları nə gözəl idi Səni deyirlər, ay film Bərdar Səni deyirlər, səni deyirlər, məni deyirlər Səni sevənlər, qəmlən ürürlər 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 Sevənlər deyir, səni deyirlər Görənlər deyir, səni deyirlər Səni deyirlər
beni değiller, seni sevenler gemlenülürler. Seni değiller, beni değiller, seni sevenler gemlenülürler. Sevenler görür seni değiller, görene değil seni değiller, seni değiller beni değiller, seni sevenler gemden ölürler, seni değiller beni değiller, seni sevenler gemden ölürler. Bu verişte kalam, seni değiller, beni değiller, seni sevenler gemden ölürler, seni değiller, beni değiller, seni sevenler gemden ölürler, seni sevenler gemden ölürler. Teşekkür, teşekkür. Bu mahnı mən düzdür, bizim bayağı mahnılarımız bir çox deyinir qardaşım. Mən bəzi müğənnilərimiz, amma bu mahnı bir çox sənətçilərimiz oxudu. Hətta erşənliklərində millət vəkillərimiz də bəziləri bu təsxanda sosial şəbəkədə paylaşmışlar. Əslində bu mahnıda bir həsrət var. Bəli, doğrudan. Bəli. Amma çox təəssüflər olsun ki, bizim o oxuyan müğənnilərimiz mahnına düzgün yanaşmayıblar. Sözlərini də yəni düzgün demirlər. Deyir, dağları dərləm, yanına gəlirəm. Arzumdur Aybəy toyuna gəlirəm. Ya ay gəlin. Dağları dəlmək hara, yanına gəlmək hara. Dağı dəlirsən, yanında gəlsən ki bir üzün görəsən. Toyuna, düzdür, toya yönləndiriblər amma əslində sözlərini düz oxumayıblar. Ola bilər sözləri amma musiqi çox gözəldir. Musiqi mənim çox xoşuma gəlir. Bir həsrət var orada. Buna bir, bir peşəkar bir yaxşı şeir sadəcə yazsa. Sadəcə bu mahnı daha peşəkar oxuyanlar oxusaydı, mahnı tamam başqa bir ampulada olardı. Düzdür, yani, söhbət bizim oxuyanlarımızdan. Bəli. Sən deyirsən hələ burada qalmaq istəyirəm. Burada qalmaqsan, səni mən artıq üçün sənin ulduzuna qoşmuşam. Bu Təbrizdən bu kişi, mən sənin ulduzun yarışmamıza qoşmuşam. Sənin ulduzun 6 yarışmamın iştirakçılarından birisən sən. Qeydiyyatdan da keçmişsən. Əziz tamaşaçılarımız, hətta İrandan, Təbrizdən, qardaş ölkələr Gürcüstandan, Rusiya şəhərindən bizim yarışmağa qoşulanlar var sənin ulduzun yarışmamıza. Sən də qoşdun yarışmağa, sənin ulduzuna. Elə gəl oxu burada, səni deyirlər, qoy desinlər. Buyur əyləş, varun. Əziz tamaşaçılar, sənin ulduzunun bu həftə 4-cü və 5-ci günü final olacaq. Sənin ulduzun 5 finalının görə qalibi kim olacaq? O titula kim kuboka layiq görəcək kuboka? Bəs əziz müğənnilərimiz, rayonlarımızdan, bir qardaş ölkələrdən gözəl səs olan müğənnilərimiz varsa, sənin ulduzun yarışmasında iştirak edə bilərsiniz. Efir boyu mənim əlaqə nömrələrim gedir. Valla bizim müğənnilərimiz var, 50 yaşı var, 40 yaşı var, efir məkanlarına çıxa bilmirlər. Amma sizlər üçün bu şəraiti mən yaratmışam. Başqa ikinci adam bu yaratmayacaq bu şəraiti. Gəlin, bax vaxt var idi, yarışmalar gedirdi. İndi etmirlər. Çünki SMS gəlmədiyi üçün heç kəs etmir bu yarışmaları. Amma sizlər üçün bu şəraiti yaratmışıq. Gəlin, sənin ulduzunda iştirak edin və yaxud da Kökrə Sazın SMS-siz olacaq. Gəlin, orada da əlaqə nömrələri gedir bir sözlə. Nə qədər vaxtımız, indi isə reklamlar, Zabir, reklamsız düşmənin olsun. Reklamlardan sonra buradayıq. Reklamlar.
İlk dəfə teleməkanda sazla tarın biz düetini ifettik var ol kardeşim Rasim mənim sən də sağ ol. Arada belə bir ifalar da lazım deyilə nə qədər hey qadan alim hey qadan alim olmaz. Arada bir müasir havalar da ifetmək lazımdır. Xalq havalarımızı da ifetmək lazımdır. Dur görüm. Səni deyirlər. Gəl bir dənə də mahnı oxu bizim el qızımız Şəhla Elmarlı. Gərək sənin adını çoxulu deyim. Elmanlı. Buyur. Növbəti mahnı da gəlsin. Sonra bizim gözəl sənətkarlarımızdan gözəl mahnılar eşidəcəyik. Bu mahnı isə sözləri anama məxsus. Mahnıdır. Səsinə sağlıq. Mən bax belə əziz xalqımız, əziz gənc müğənnilər. Belə gözəl oxumağınız varsa, mən sizə müraciət edim mənim bax bu xanım kimi. Yoxsa oxuyurlar bir mahnılar atırlar. Mən inan ki bəyənmirəm. Bir də sonra deyirlər ki, Namiq müəllim, efirdə söz vermişdin. Buyur qardaş. Çox gözəl səsi var həqiqətən. Mən dünən mən hətta bu canlı oxudum dünən. Mən gördüm ki onun səsi çox gözəldir. Şirin qəlbiyyatın səsi var. Bəli. Siz də çox sağ olun ki bax, belə gənclərə həmişə. Var ol, var ol əziz qardaş. Bizim verişin ümumiyyətlə bir çox sənətçilər var. İndi adlarını çəkmirəm. Adlarını dünən dedim də onları da hətta bir neçə ilinci ulduzdular, bir nömrədilər. İlk dəfə qardaş kanallara xahiş etmişəm, çıxardılar. Hamısı məşallah ulduzdur. Sən bizim verişimizin də sənə düşərli olar inşallah. İnşallah. Uğurlu olar, sənə uğurlar arzu edirəm. Belə, buyur. Bilirəm ki, atan Rusiyadan baxır, ha? Moskva şəhərindən atası var. Atadan salamlayıram, öpürəm ata. Ha, bu görürsən, bir atadan salamla da. Maman da... maman yazar da, ha? Şeir yazır. Bəli, mənim elə bu mahnımı o yazıb da. Mamanın adı nədir? Bu tipi... Gülnarə Məhəmməd qızı. Gülnarə Məhəmməd qızı. Bəli. Niyə mən o şeirlərlə vermirsən, oxuyum? Bilərsən, yaxşı. Buyur. Buyur əyləş. Əziz tamaşaçılar, 4-cü və 5-ci günü bizim möhtəşəm finalımız olacaq burada. Əgər gözəl səsiniz varsa bu xanım kimi, digər sənətçilər siz də gəlin qeydiyyatdan keçin, sənin ulduzuna qoşaq və ümumilikdə gözəl səsi olan sənətçilərə hər zaman bizim kanalda bizim başqa bir yer var. Buyursun, sizdən gözəl təbrik işiniz var, hə? Maşallah, o qədər mən tez danışıram ki. Sizdən imkan tapmıram bayaqdan. Can, yaxşı danış. Bayaqdan təbrik edirəm. Mənim də bir təbrikim var. Bugün mənim balcımın qızının 3 yaşı tamam olur. Burdan təbrik edirəm. Adı Əsnaddır. Əsna? Əsnad. Əsnad, ilk dəfədir bu adı eşidirəm. İnşallah, xeyirli uğurlu evlad olsun. Büyüsün. Çox sağ olun, təşəkkür edirəm. Dini adı bu. Yəni, bir daha təbrik edirəm. Adı günü. Xoş günlərini görək. Rasim. Biz də təbrik edirik. Söz vermədiyimə görə, bax, bu dənə mahnı da gəl. Bu da bizdən təbrik. Sağ olsun musiqisi dostlarımızla. Biz də bir daha təbriklərə qoşuluruq. Gözəl baramızı ürəkdən təbrik edirik. İnşallah atasının anasının xeyirli evlad olsun. Var ol əziz qardaş. Bizim 6 dəqiqə vaxtımız qalıb. O bir ümumiyyətlə verişin bitməyinə. Mən istərsiz ya canlı oxuyun və ya istəyirsə biriniz oxuyun, birinizə vaxt çatmayacaq. Baxın necə istəyirsə. Duetimiz var da versin. Duet gözəl sənətçilərimizin bir ney səsiyəm bu duet formasında var onu verin duet şəklində o gəlsin sonra isə biz tamaşaçılarımızdan ondan sonra 2 dəqiqəniz qalacaq hazırlaşana qədər kökürə sazın əziz tamaşaçılar 7 yaşdan 50 yaşadan siz də dostluq künətinin yanına gəlin kökürə sazı saz evinin üzvü olun və hansısa boş-boş işlərlə məşğul olmaqdansa gözəl bir sənət öyrənmək lazımdır. Bir dəqiqə görürsünüz, maşallah olsun. Elə mən aşıq, görürsən, 2 saat efir aparıram. Hər birinizə məsləhət görürəm ki, gəlin, aşıq sənətinin sirlərini öyrənin, bu sənətlə məşğul olun. Bəli. Elnur qardaşımızın diskində mey səsiyə. Gəl, hazır, buyursunlar səhniyə. Mey səsiyə. Gözəl bir düet. Thank you.
var olun. Əziz tamaşaçılar, sizlərlə sağollaşırıq. Dekabrın 13-də Sənin Ulduzun finalında inşallah sizlərlə olacaq. Var olun, qonaqlarımız sağ olun. Çok sağ olun, biz təşəkkür edirik. Və sənə doğurlar, hər birinizə. 13-də görüşər inşallah. Təşəkkür.